Bu gün inşallah sizinlə şeytanın arxadan edilən hücumları haqqında danışacağam. Bundan əvvəl şeytanın önündən gələn hücumlarından bəhs etmişdik. Bu gün isə arxadan necə yaxınlaşmağından danışacağam. Bu əslində şeytanın çox fərqli bir növ hücumudur. Əgər vaxtımız çatsa sağdan və son olaraq da soldan hücumlara da toxunacağam. Beləliklə, arxamızda nə olduğu barədə danışırıq. Əslində, arxamızda olan deyiləndə ilk olaraq keçmiş nəzərdə tutulur. Hər keçən gün sizin arxanızda qalır və heç vaxt geri gələ bilməz. Yəni, şeytanın bu hücum yollarını anlamaq üçün ən effektiv yol onun keçmişinizi sizə qarşı istifadə edəcəyini anlamaqdır. Şeytan sizin yaşadıqlarınızı, təcrübə etdiklərinizi, başınıza gələn şeyləri istifadə edəcək və bunları manipulyasiya edəcək. Çünki psixoloji yanaşmalarda bizi biz edən şey yaşadıqlarımızdır. Sizin və mənim yaşadığım hər şey bizə bir şəkildə təsir edir. Necə düşündüyümüzə, duyğularımıza, hətta bəlkə də gələcəklə əlaqədar qərarlarımıza da təsirsiz ötüşmür. Məsələn, avtomobillə qəza törədən birinin avtomobil sürmək şəkli dəyişər. Aralarına ədavət düşən iki dostun daha sonradan bir-birlərinə olan davranışlarının dəyişməsi kimi. Yəni, təcrübələrimiz gələcəklə əlaqədar qərarlarımıza təsir edər. Şeytanın işi bizi bir şəkildə çaxnaşmaya salıb yoldan çıxarmaqdır. Bugün keçmişimizi bizə qarşı istifadə edərkən, şeytanın əl atdığı bəzi yollara diqqət çəkəcəm. Biz ağlımızdan keçənlərin bizə aid olduğunu düşünürük. Amma əslində onlar şeytandandır. Onun ən böyük bacarıqlarından biri də düşündüyünüz şeylərin öz fikriniz olduğunu zənn etdirməsidir. Amma əslində bunlar vəsvəsədir. Bunu edərkən istifadə etdiyi yollardan biri budur. Məsələn, bəlkə də siz əvvəldən daha yaxşı bir insan idiniz. Bəlkə də namazlarınız mövzusunda çox fədakar olmuşsunuz. Bəlkə də Allahın qadağalarından daha çox uzaq dururdunuz. Sizə rahatlıq verən yalnız Allahın icazə verdikləri idi. Allaha qarşı çıxmırdınız, yaxşı biri idiniz. Beləcə keçmişə baxırsınız və necə də yaxşı bir insan idim deyirsiniz. Həqiqətən də belə insanlar var. Keçmişi xatırladıqlarında deyərlər ki, bir zamanlar çox yaxşı adam idim. İndiki halım isə məni ümitsizliyə salır. Xatırlayıram, bir vaxtlar namaza durardım, göz yaş tökərdim. İndi isə ən son nə vaxt ağladığımı xatırlamıram. Yaxud əvvəllər Allahla olan təvəkkülümün daha qüvvətli olduğunu hiss edirdim. Daim zikr etməklə məşğul idim. Evə daxil olub çıxarkən də, ayaq yoluna girib çıxarkən də zikr edərdim. Əvvəllər daim Allahı xatırlamaq üçün fürsətlər axtarardım. Əvvəllər dilim daha yumşaq idi, indi isə kobud danışıram. İnsanları azılayıram, hirsimi cilovlaya bilmirəm. Digərlərinin arxasıca danışıram. Və bunların hamısı sonradan belə olub. Keçmişdə belə deyildim, daha yaxşı bir insan idim. Yəni, özünüzü başqası ilə müqayisə etmək bir kənara, özünüzü özünüzlə müqayisə etdiyinizdə belə bəzi insanlar görürlər ki, əvvəldən çox daha yaxşı halda imişlər. Və beləcə şeytan da deyir ki, sənin o zamanki halın öldü, çıxdı getdi, yox oldu artıq, indi artıq nəsənsə olsan. Beləcə sizi az qala özünüzdən imtina etmə nöqtəsinə gətirəcək. Əslində isə Allah sizi müəyyən bir yolu izləyə biləcək, müəyyən standartlara uyğunlaşa biləcək bir şəkildə yaradıbsa, deməli siz bunu davam etdirə bilərsiniz. Bu da o deməkdir ki, siz bunu sonsuza qədər edə biləcək bir qabiliyyətə sahibsiz. Bu, əslində sizin heç bacara bilmədiyiniz bir şey üzərinə sizin üçün bir dəlildir. Bunu edə bilmərəm deyəcəksən. Bəlkə də bunda doğruluq payı var, amma bəlkə də heç sınamamsan. Buna qabiliyyətin olduğu mövzusunda qəti bir şey söyləyə bilmərəm. Amma sən bir şey təcrübə etdin. Bu qabiliyyətə, bacarığa sahib idin. Daha yaxşısını edə bilirdin. Artıq o hakimiyyətin səndə olduğu bilinən bir şeydir. O inanc səndədir, o güc səndə var. Sonra isə şeytan gəlir və sənin artıq bunlara sahib olmadığını söylüyür. Çünki sən və ya mən artıq nə yaşamışıqsa əsla əvvəlki olduğumuz vəziyyətə qayıda bilməyəcəyik. Ən azından mənəvi olaraq geri dönə bilmərik. İndi isə bunu anlayın ki, duyğusal olaraq əvvəlki kimi olmaya bilərik. Duyğusal olaraq yaralanmış biri sonsuza qədər dəyişmiş ola bilər. Bu həyatdır, belə şeylər olur. Məsələn, uşağını itirmiş biri üçün bu, öhdəsindən gəlməsi asan bir şey deyil. Yəni, bəlkə də həyatımız boyunca yaxşılaşmaq üçün səy göstərəcəyimiz və heç bir zaman da bacara bilməyəcəyimiz bir çox travma olacaq. Amma şeytan bunu sizi duyğusal olaraq deyil, mənəvi olaraq darmadağın etmək üçün istifadə edəcək. Allahla olan ünsiyyətinizi pozmaq üçün istifadə edəcək və sizi başına bu qədər iş gəldi. Artıq dua etməyin nə mənası var ki? Qıldığın namazlar artıq sayılmır və ya effekt vermir dediyiniz nöqtəyə gətirəcək. Bu şeytanın sizə və mənə qarşı istifadə etdiyi hücumlardan yalnız biridir. Səni peşmanlıq içində keçmişin haqqında düşündürmək və sənə daha gözəl olan günlər əsla geri dönməyəcək etmək. Şeytanın arxadan yaxınlaşaraq sizə etdirdiyi digər bir şey də, yaşadığınız şeylərin, uğursuz təcrübələrinizin niyə sizin başınıza gəldiyini sizə sorğulatmaqdır. Bizim həyatda başımıza pis şeylər gələ bilər, çünki bu həyatdır.
Allah bu həyatı bir imtihan olaraq yaradıb və hər birimiz fərqli şeylə imtihan olunuruq. Olub bitənlər haqqında düşündüyümüzdə bu çox əzab verici ola bilər. Hər xatırladığında yenidən özünü əzilirmiş kimi hiss edə bilərsən. Və şeytanın istədiyi də məhz elə budur. Səni o nöqtədə tutub saxlamaq, səni davamlı olaraq keçmişin haqqında düşündürmək, başına gələnləri xatırlatmaq və niyə bu mənim başıma gəldi deyə təkrar-təkrar soruşub durmağını istəyir. Bəlkə də mən buna layiq idim, bəlkə də artıq lənətlənmişəm. Allah buna görə mənə qəzəbləndi və bütün bunlar başıma gəldi dedirtmək. Beləcə bir zamanlar yaşadığınız o xatirənin içində ilişib qalırsınız. Ancaq Allah əslində sizi oradan xilas etmişdi. Şeytan isə sizin oradan xilas olmağınızı istəmir. Onun istədiyi şey sizin ümidsizliyə düşər olaraq orada çırpınmağınızdır. Çünki özünü inandırdığı kimi sizi də inandırmağa çalışır. Allahdan özün üçün bir şey ümid etmək mənasızdır. Hətta bəzən Allah məndən nifrət edir şəklində də dedirtdirir. Beləcə biz də o hadisəni davamlı olaraq düşünərək, təkcə bizi yaralayanlara qarşı hirslənməklə qalmırıq. Həmçinin niyə bunu baş verməsinə icazə verdi? Mənim günahım nə idi deyə düşünərək, Allaha qarşı qəzəblənirik. Sonra Peyğəmbərimizin başına gələnləri düşündüyümüzdə, Allahın Peyğəmbərlər haqqında Qurandakı sözlərinə nəzər yetirdikdə anlayırıq ki, bir çoxunun həyatları heç də yüngül keçməyib. Yəni, Peyğəmbərlik gəlmədən əvvəl belə çox çətin bir həyat sürüblər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin həyatını bir düşünün. Onun anası və atası o daha uşaq ikən vəfat etdi. Uşaqlığını qohumları arasında keçirmək məcburiyyətində qaldı. Kimin yanında qalırdısa tezliklə onlar da dünyadan köçürdülər. O da bir başqa qohumuna köçməyə davam edirdi. Düşünün ki, bu bir uşaq üçün nə qədər çətindir. Bəs bir valideyn üçün uşağını itirmək nə qədər çətin bir şeydir. Peyğəmbərimizin başına bu da gəldi. Belə bir şey niyə mənim başıma gəldi? Niyə mənim uşağım bu aqibətə düşər oldu deyə bir düşüncə gələ bilərdi onun dağlına. Başqalarının uşaqlarını sağlam bir şəkildə ətrafınızda qaçdığını gördüyünüzdə, itirdiyiniz övladınız ağlınıza gələr. Bu cür ağrılı-acılı xatirələr Allahın Peyğəmbərinin belə başına gəlmişdir. Bunu ona görə danışıram ki, sizin və ya mənim həyatda yaşadığımız acı xatirələr Allahın bizi lənətlədiyinə və ya qəzəbləndiyinə görə deyil. Başımıza gələn pis şeylər də Allahın bizə qəzəbləndiyi və buna görə cəzalandırdığı anlamına gəlmir. Həqiqətən yaxşı insanların da həyatları çətin ola bilir. Çətin zamanlardan keçmiş ola bilirlər. Bu Allahın onları sevmədiyindən baş vermir. Biz bu həyata imtahan olunmaq üçün gəlmişik və bütün o çətinliklər doğru yolu tapmağı öyrənə bilməyimiz üçündür. Şeytanın bizi inandırmaq istədiyi şey yaşadığımız hər şey üçün Allahın günahkar olduğunu fısıldamaqdan ibarətdir. O Allahı günahlandırmaq üçün bir yol tapmağımızı istəyir. Nə üçün? Çünki onun da vaxtı ilə etdiyi bu idi. Səcdə etməyi rədd etdiyində və qovulduğunda o dəqiqə buna görə Allahı günahlandırdı. Səni də gətirmək istədiyi yer budur. Buna görə keçmişini, acı xatirələrini, ağrılı təcrübələrini səni Allahdan uzaqlaşdırmaq üçün istifadə edir. Keçmişinizlə əlaqədar istifadə etdiyi başqa bir yola baxaq. Bəlkə də bəzilərimiz keçmişdə günahkar idik. Bəlkə dostlarımız və münasibətlərimiz bizi aşağı çəkirdi. Aşağı. Günahkar olma yoluna. Və sonra siz Allaha tövbə etməyin yolunu tapdınız və dostluqlarınızı bitirdiniz, o əlaqələri sonlandırdınız. O kəslərin mühakimə olunması Allaha aiddir, amma siz bunu özünüz üçün etdiniz. Siz qərar verdiniz ki, o insanlar şeytani olmaya bilər, amma mən onlarla yollaşlıq edərkən, ətraflarında olduğumda pisliyə meyil edirəm. Buna görə özümü qorumağa çalışacağım və mümkün olduğunca onlardan uzaq duracağım. Özümü Allaha yönələrək düzəltməyə çalışacağım. Yəni, siz öz həyatınızda belə insanları tanıyacaqsınız. Hətta bəlkə də həyatınızda özləri fərqində olaraq və ya olmayaraq sizi günaha tərəf dartan insanlar var. Bəlkə də bu onların ucbatından belə deyil, bəlkə də bu sizin zəifliyinizdəndir. Amma bu insanlara aid etməyə başladığınız andan etibarən deyəcəksiniz ki, hər dəfə onlara yaxınlaşdıqda günaha döndüm. Ona görə də bu əlaqələrdən bəzilərinə son qoyacağım. Onlardan nifrət etdiyim üçün deyil, onlardan daha yaxşı olduğum üçün deyil, bunu etmə səbəbim özümü xilas etməkdir, uzaqlaşmaq istəyirəm. Və siz beləcə məsafə qoyduğunuzda şeytan gəlib deyəcək ki, dostum, yoldaşlığımız nə tez yaddan çıxdı, köhnə günlərdən ötürü darıxmadın, beləcə sizi geri çəkmək istəyəcək, geri getməyinizi istəyəcək. Eynən bəzi insanların böyük günahları tərk etmələrində olduğu kimi, içkini, narkotiki, zinanı, pislikləri tərk etdilər. Uzaqlaşdılar onlardan və dəyişdilər. Amma bəzən şeytan gələcək və sizi dürtəcək. Ey, çətin zamanlar keçirirsən. Təkcə bir dəfə et, bircə dəfə. Həmişəlik deyil, sadəcə bir dəfə. Heç nə olmaz, çətin həftə keçirmirsən. Çətin günlərin olub, bir az özünə vaxt ayır. Sadəcə azca geriyə dönək, köhnə vaxtlara. Ancaq siz köhnədə necə olduğunu bilirsiniz.
Ərəb dilində belə bir söz var. Qadağan edilən hər şey arzulanandır. Yəni, biz iman etdikdən sonra belə işlədiyimiz günahlara qarşı peşmanlıq və utanma hissini inkişaf etdirərik. Hətta nifrət bəsləyərik ki, təkrar o günahlara geri dönməyək, amma günün sonunda geri dönürük. Çünki biz insanıq və insanlar arzulara meyilli ola bilər. Bu arzu da şeytanın istifadə etmək istədiyi şeylərdən biridir. Yəni, sizi geriyə çəkmək istəyəcək. Köhnə vaxtlarda necə gözəl olduğunu xatırlayırsan, sənin üçün işlər çox daha asan idi, niyə inkar edirsən ki? Kim görəcək ki, onsuz da deyərək, sizi əldə etməyə çalışacaq. Beləcə, sizi geriyə çəkməyə çalışacaq, ta ki, günah işləyənə qədər. Və şeytan sizə bu şəkildə arxadan yanaşar. Bir zamanlar necəsizsə, təkrar ona döndürməyə çalışar. Siz isə ağıllı olmaq məcburiyyətindəsiniz. Bu da bizi şeytanın bizə sağdan necə yaxınlaşdığı mövzusuna gətirir. Bu mövzudan da bəlkə biraz bəhs edərik bugün. Amma bir şeyi anlamağınızı istəyirəm. Şeytan hər zaman bizə səhv olan bir şey etməyimizi söyləməz. Bu nöqtə çox əhəmiyyətlidir. O hər zaman bizə pis şey etməyimizi söyləməz. Şeytan bizim sadəcə bir addım atmağımızı istəyir. Əgər çatma nöqtəsi kilometrlərlə uzaqdadırsa və siz yalnız o tək addımı atdığınızda sizə sanki heç bir irəliləyiş olmurmuş kimi gələcək. Zərər görürmüş kimi hiss etməyəcəksiniz. Məsələn, əgər 100 metr kənarda bir yanğın varsa və siz bir addım atdığınızda hər hansı bir istilik artımı hiss edərsinizmi? Xeyr, yanmarsınız, pis heç bir şey olmaz. Yanğın sizə təsir etməz. Ancaq şeytana tək bir addım kifayətdir və siz o addımı atdığınızda ətrafınızdan biri, ey, yanğına yaxınlaşırsan desə, mən nə etdim ki, yanğına toxundum, toxunmadım ki, səhv bir şey etməmişəm deyərsiniz və şeytan da bunu təsdiqləyər. Yəni, azca bir şey. Bunda səhv bir şey yoxdur axı. Gələn dəfə bir addım daha, bir kiçik addım daha. Bunun eynisi bizim ana atamızın da başına gəlib. Düşünün ki, cənnətin böyüklüyü göylə yer arasından daha genişdir. Cənnətin ərazisinin böyüklüyü yerlə göyün böyüklüyünün bir araya gətirilmişi qədərdir. Cənnətə cənnət deyilməsinin səbəbi də ərəbcədə cənnətin mənası yaşıllıqlarla örtülmüş ya da ağaclarla örtülmüş deməkdir. Yəni, cənnətin hamısı sonsuz sayda ağaclarla əhatəlidir. İndi bir an düşünün, Allah neçə ağacı qadağan etmişdi? Yalnız bir. O sonsuz meşəlikdə sadəcə bir ağac qadağan idi. Qadağalı olan ağacdan uzaq dayanmaq olduqca asan olmalı idi. Çünki sonsuz ağaclıqda onu tapmaq belə çətin olar. Çünki milyonlarla ağacın içindən yalnız biri idi və şeytan onların tək bir addım atmasını istəyirdi. Sonra bir addım daha və bir addım daha, hər dəfə tək bir addım. Yəni, o sizə gəlib haram iş gör deməyəcək. Xeyr, onu bir şəkildə sizdən gizlədəcək. Və bu da mövzunu şeytanın sağdan bizə necə yaxınlaşdığını izah etmək lazım olduğu qismə gətirir. Şeytan bizə sağdan necə yaxınlaşar? Sağ ilə əlaqədar bilməyinizi istədiyim ilk şey, ərəb dilində sağ dedikdə bu yaxşılıq mənasına gəlir. Ayrıca qürur və asilik mənalarında da istifadə edilir. Bir kimsə and içəndə sağ əlini qaldıraraq, and içmiş kimi olar. İnsanlar əl verib razılaşdıqlarında sağ əl razılaşmağın simvolu saylar. Bir çox mədəniyyətlər də verdiyin sözün həqiqəti və ya şahidliyinin yaxşı və inandırıcı olması üçün sağ əli qaldırarlar. Yəni, sağ əlin mənası həm ərəb mədəniyyətlərində, həm də digər mədəniyyətlərdə zadəganlıq, yaxşılıq, işləri doğru şəkildə həll etmək mənasına gəlir. Həmsinin biz də hesab günündə dəftəri sağ əldən verilən insanlardan olmaq üçün Allaha dua edərik. Sağa mənsub olan insanlar. Yəni, nəticə olaraq sağ tərəf yaxşılıqla əlaqəlidir. Həmsinin bildiyimiz kimi yaxşılıqlar da sağ tərəfdəki mələk vasitəsi ilə yazılır. Yəni, sağ yaxşılıqla uyğunlaşdırılır. Bəs şeytanın bizə sağdan yaxınlaşması bir az qarışıq görünmürmü? Şeytanın bizə pislik tərəfindən yaxınlaşacağını düşünürük. Ancaq Allah deyir ki, şeytan əslində sənə və mənə yaxşılıqlarımızın olduğu tərəfdən də yaxınlaşacaq. Bəs bu nə deməkdir? Əslində, bunu edə bilməsi üçün bir çox yol var. Mən bugün inşallah bunlardan biri haqqında danışacağım. Bugünlük bu qədər deyəcəm. Çünki bunların gələn xütbəyə də ağlınızda qalmasını istəyirəm. Sizə bir çox məlumat yükləyə bilərəm, amma bunları ağlınızda tuta bilməyinizi və həftə boyunca bunlar haqqında düşünməyinizi istəyirəm. Bu xütbələrlə əlaqədar ümid edirəm ki, Ərəf surəsini oxuyarkən bu ayələrin bizim dünyamızdakı yerini düşünməyinizi istəyirəm. Şüurlu olaraq belə düşünək. Şeytan bu işləri mənim həyatımda necə edir görəsən? Allah burada belə deyir, bəs bunun məndəki qarşılığı nədir? Şeytanın sizdə qarşılıq tapmağı yanınızdakı adamda olduğu kimi olmaya bilər. Ailənizdəki insanlardan belə fərqli ola bilər. Sizin üçün başqa, bir başqası üçün başqa.
Çünki o, hər birimizlə ayrı-ayrı məşğul olur. Ancaq məruz qaldığımız hücumlar eyni yerdəndir. Sağ ilə bağlı danışmaq istədiyim şey budur. Şeytan bizə gəlir və əməllərimizi gözəl göstərir. Nəhl surəsi 63-də Allah deyir, şeytan onları əməllərini bəzədi. Bu, bizə sağdan yaxınlaşarkən istifadə etdiyi ən qorxuz yollardan biridir. Gəldik, ibadət etdik, bu gözəl bir şeydir. Yəni, gözəl bir şey etmiş olduq. İnsanlar həccə gedirlər, bu gözəl bir əməldir. Oruç tuturlar, bu da gözəl bir şeydir. Bunlar yaxşı əməllərdir. Sədəqə verirlər, bu da gözəl şeydir. Amma sonra sizin etdiyiniz gözəl işlərin mütləq mənada Allah tərəfindən qəbul edildiyini və tamamilə hazır olduğunuzu, narahatlıq yaradacaq heç bir şeyin qalmadığını düşünməyə başlayarsınız. Çünki yaxşı şeylər etmisiniz, ibadət etmisiniz, deməli yaxşı bir insansınız. Namaz qılmayan nə qədər insan var, onların halı necə olacaq görəsən, düşünməyə başlayarsınız. Çünki siz çox daha yaxşı bir məqamdasınız, siz yaxşı işlər görmüsünüz və beləcə şeytan sizi etdiyiniz yaxşılıqlarla başınızı qatmağa başlayar. Sizi özünüzə olan bu səhv baxışınızla doldurmağa başlayar. Bu qədər yaxşı işlər gördüyünə görə yəqin ki, sən əla bir insansan. Böyük ehtimal Allah səni sevir. Sən bunları etməyən nə qədər insandan daha yaxşısan deyər sizə. Allah üçün yaxşı bir şey etdiyiniz hər vaxtda xatırlamağınızı istədiyim yalnızca bir nümunə var. İbrahim Peyğəmbər. İbrahim Aleyhisselam möhtəşəm bir iş görmüşdü. Kəbəni tikmişdi. Bir düşünün, nə vaxt bir adam ibadət etsə, İbrahim Peyğəmbərə də savabdan bir pay düşər. Çünki biz Kəbəyə doğru ibadət edirik. O yeri tikməyə kim kömək edibsə, o savabdan da ona pay düşəcək. Dünyanın hər hansı bir yerində, hər hansı bir məsciddə namaz qılan kim varsa, onların ibadətindən gələcək savab İbrahim Peyğəmbərə satacaq. Etdiyi iş möhtəşəmdir. Çünki oğlu ilə birlikdə Kəbəni tikərkən edilə biləcək ən üstün əməli etdi. Əgər yaxşılıqlardan danışası olsaq, Kəbəni tikməkdən daha yaxşı bir şey yoxdur. Bəs İbrahim Aleyhisselam oğlu ilə Kəbəni tikərkən necə dua edirdi, bilirsinizmi? Ey Rəbbimiz, bizdən bunu qəbul et, şübhəsiz sən eşidənsən, bilənsən. Ey Rəbbimiz qəbul et. Yəni, İbrahim Peyğəmbərin etdiyi əməlin yetərli olacağına dair heç bir arxayınlığı yox idi. Bəlkə də bir kərpiz lazım olduğu yerdə deyil, bəlkə də çox diqqətli olmadım, bəlkə tənbəllik etdim. Allahım, bu şərəfi mənə verdiyin üçün təşəkkür edirəm. Artıq bitdi, istirahat edə bilərəm. Xeyr, onun üçün belə bir davranış müzakirə mövzusu belə deyil. Gözəl bir şey etdiyi üçün arxasına söykənib halından məmnun bir rəftar sərgiləmədi. Narahat bir şəkildə Allaha yalvararaq, lütfən, qəbul et, dedi. Ancaq siz və mən cümə namazını qıldıqdan sonra, mələklərin bunu möcüzə bir ibadət olaraq sənədləşdirdiyinə dair özümüzə nə qədər güvənirik? Ağlımıza bir şeylər gəldi və ya telefonumuza zəng gəldi və ağlımız başqa yerə getdi. Bəlkə də namazımızı qılarkən 20 fərqli şey haqqında düşünürük. Yaxud bir başqasının namaz qılışına əsəbləşirik və ya bir başqasına narahatlıq veririk. Bu növdən şeyləri ibadətlərimiz əsasında edirik. Onda bizim ibadətlərimiz nə qədər qüsursuzdur. Bizlər düşünürük ki, bilirsən, bugün cüməyə getdim. Hətta azandan əvvəl oradaydım. Mənim VIP biletim olmalıdır cənnətə. Bu işməlilikdir artıq. Bu doğru davranış deyil. Bu oruc üçün də, həcc üçün də, hər hansı bir fəaliyyət üçün də, hər hansı bir yaxşılıq üçün də doğru davranış şəkli deyil. Yəni, özünə etdiyin yaxşılıqları xatırlatma. Siz və mən etdiyimiz yaxşılıqların qəbulu üçün Allaha yalvarmağımız lazım olduğunu xatırladaq özümüzə. Və bu, şeytanın istəmədiyi şeydir. O, bizim hər istiqamətdən yaxşı olduğumuzu düşünməyimizi istəyir. Allah Azzə və Cəllə bizi şeytanın arxadan və sağdan gələn hücumlarından qorusun. Allah mənə və sizə Quranı anlamaq xüsusunda bərəkət versin, bizləri Quranla faydalandırsın.